Salam əziz müştərilərimiz, yeni gələn mallarımızdır. Hamısı bax, paçqalı, seri ilə. Leylə, gəl bura. Kömək elə bunların içindən bir-bir hamısının videolarını çəkək. Namikat sonra zəhmət olmasa. Bütün modellərindən. Çeşitlərindən göstər. Bütün modelləri, hamısı bir-birindən gözəl modellərdir. Çeşit-çeşitdir, hamısı da türk malıdır. Fabrikasından kimi baxa bilərsiniz. Hamısı türkün malıdır. Bir-bir göstər. Bütün modellərindən göstərilir ilə bir-bir. Sədərə Ticarət Mərkəzindədir. Onlayn işləyirik. Bütün mallar hamısı 3 manatadır. Sədərəkdə ən ucuz qiymət bizdədir. Türk mallardır. 050-771 93-55 əlaqə nömrəmizdir. Hamısı bax, belə modellərdə hamısı bir-birindən gözəl çeşidlərdir. Fərqli-fərqli. Bax, paçqaları buradadır. Hamısının da parçası bir-birindən gözəldir. Hamısı 3 manatadır. Hamısı Sədərəkdə ən ucuz mağaza bizdədir. Bütün mallar hamısı 3 manatadır. Onlayn satışdır, çatdırılma onlayn, topdan satışdır. Yəni minimum 100 ədəd göndəriş, 100 ədəddir. Onlayn satışdır, topdan satışdır, onlayn satışdır. Azərbaycanın hər bölgəsinə göndəriş var. Bütün çeşidlərdən, hamısından aç, paçqasını aç. Orada da var çeşidlər. Ver onun hamısından, ver açın hamısından. Vayinli modellərdən aç, bundan da aç hamısından. Bütün çeşidlərindən aç baxaq hamısından. Hamısı 3 manatdır, böyük bədənlərdir də. Hamısı böyük bədən modellərdir. Sırf böyük razmirlərdir. Böyük bədən istəyən müştərilərimiz üçün bax, hamısı böyük bədən modellərdir, yeni gəlib. Parçalar da hamısının bir-birindən gözəldir. Pres-presdir. Bir presdə də 200-300 dənə. Bax, preslə bax, belə görsünüz. Hamısı fərqli-fərqli. Çeşidlər fərqli-fərqli modellər. 050-771-93-55 əlaqə nömrəmizdir. Əlaqə saxlayın. Azərbaycanın hər bölgəsinə göndəriş var. Instagram, YouTube səhifəmizdə də bütün modellər hamısı paylaşılır. Paçqa ilə, seriya ilə hamısı seriyası ilə olan maldır. Bir paçqada 5 dənə, 4 dənə belə olur. Razmerləndir. Böyük razmerdən, kiçikdən böyük razmerə kimidir. Amma çoxsu böyük bədənlərdir. Hamısı paçqa iləndir. Ondan da ver burada İbrahim. Onun da çeşidlərindən ver baxın. Bax, gəlir, sədələr gəlir, gəlir, baxmıyorum, ora bax. Bura, qoşa delir, qoşa. O tərəfə, keçib bu tərəfə, o tərəfə. Ağları seyirəyəlim. Hər cür çeşidlər var, bax, görürsünüz, bax, belə paçqalım aldı. Tüm bölgələrə də göndəriş var. Görürsünüz, hamısı bax bir-birindən gözəl maldır, bax belə. Fərqli-fərqli, rəng-bərəng çeşidlər. Hamısı da 3 manatdır. Bütün paçqa, paçqa seriya ilə olan maldır. Bir presdə 500 dənə, 1000 dənə maldır. Preslə də göndərə bilərik.